Dostlar, xoş gördük. Hər birimiz musiqi gecəsinə dəvətliyik. Gərək adımıza layiq iştirak edək. Adımıza layiq. Sən hələ de görüm, milli rəqs oynamağı bacarırsan? Belə yerdə deyirlər. Ey, utanmasan, olmağa nə var ki? Bilməmək eyib deyil, öyrənməmək eyibdir. Dostlar, gəlin gedək, tələsin. Maqlar, etiraf edim ki, milli rəqslərimizi bacarmamaq məni əməlli başlı utandırır. Həm də kompleksə salır. Hələ siz məni toylarda görəsiz. Bəzənib düzənib, həvəslə getdiyim məclislərdə dostlarım qol qanad açıb oynayanda mən yalnız kənara çəkilib alqışlamaqla kifayətlənirəm. Axı milli rəqslərimizi oynaya bilmirəm. Buna görə də toylardan qaçmağa çalışıram. Amma bu rəqs gecəsini heç qaçırmaq istəmirəm. Görəsən, öyrənmək çətin deyil ki. Keç. Ən azı bir ay sən rəqsə həsr eləməlisən vaxtıvı. O da bilirsiniz ki, bir ay deyəndə 30 gün nəzərdə tutulmur. Həftədə 2 dəfə, 3 dəfə nəzərdə tutulur. O da hardasa bir 8 dərs, 12 dərs vaxt aparır. Hər dəfə də hər dərsdəki 1 saat, 1 saat tədricən keçirilir və müsbət bir nəticəni əldə eləmək olur. Maraqlısı odur ki, bu milli rəqs gecəsinə dəvət məsələsi dostlarımın da sirrini açıb tökdü. Elə bilirdim, oynaya bilməyən təkcə mənəm. Sən demə, onlar da bu məsələ çətinlik çəkirlər. Biraz emosiya azdır. Oynamağını oynayıram, amma buna oynamaq demək olmaz. Milli rəqs sağlamlıqdır. Yaxşı, mən bu rəqsi seçmişəm və rəqsi davam etdirmək üçləşirəm. Düşünürəm ki, milli rəqslər əslində canımızda, ruhumuzdadır. Sadəcə, biraz cəsarət, biraz vaxt tapıb məşğul olmaq lazımdır. Ad günlərində, toylarda dostlardan geri qalmamaq, lap elə stres atmaq üçün rəqsi bacarmaq gözəldir. Görəsən, gənclərimiz milli rəqsləri öyrənməyə, bacarmağa can atırlar, yoxsa elə ancaq toylarında gözəl bəy gəlin rəqsini oynaya bilmək üçün müəllim yanına gəlirlər. Gənclər də var ki, məsəl üçün, sırf gəlirlər toylarda gözəl rəqs eləmək üçün, el şənliklərdə gözəl rəqs eləmək üçün. Baxır kim necə? Çünki fikirlər maraqlıdır, fərqlidir və hər kəsdə ki, bir fikirlə yanaşır. Kimisi sırf rəqs öyrənmək üçün, kimisi profesional rəqqas olmaq üçün gələcəkdə, kimisi, məsəl üçün, toylarda gözəl rəqs eləmək üçün, kimisi isə sadəcə olaraq sağlamlıq kimi, sağlamlığın bir növü kimi rəqsi qəbul edib, daimi olaraq, mütəbəndə olaraq rəqsinə məşğul olurlar. Dərs başa çatır. İndi isə biz oynayaq. Siz baxın, görün. Birinci dərs üçün bizə neçə düşür?